Qəbələyə gəldinsə, Caspian Fish House-a gəlməmək mümkün deyil. Çünki həqiqətən də çox gözəl və ecazkar bir məkanı var və bu məkanın özəlliklə də rəngini çox bəyənirəm. Və burada fotosesiya üçün çox gözəl, müxtəşəm foto alanlar var. Bugünləri biz bu məkanı seçdik və burada əyləşib buranın dadlı, ləzzətli təamlarından dadacaq. Otaqlar arası girişlər və elə bil ki, özünü balaca bir Türk şəhərində hiss edirsən. Buyurun, böyük məmnuniyyətlə şəkil çəkdirə bilər. Bəyənirsiniz buranı? Mən burada səhərdə şəkil çəkdirməyə o qədər yerim. Siz də burdasınız, lap bəyəndim. Can, çox sağ olun. Uydursan yine bana gel, ben kölen olurum, sen git hanıma tel. Biz de təqdimatımızı davam edelim. Bu məkanı da çox sevdim. Məsələn, otaqlar o qədər çoxdur deyil, hansında oturmaq istəyirsiniz? Hansında oturum bilmirəm. Çünki məkan özünə görə fərqlidir. Oturacaqları, daha sonra burada olan abuhava və hətta sizə bir söz təklif eləyərdim. Yəqin ki, yeni bal ayında olanlar üçün bax bu oda əsil məhəbbət odası olacaq. Çünki rəngindən tutmuş, dizaynına qədər çox gözəldir və hətta burada balaca bir buranın sirri var. Nişanlar, sevgililər, təzə toliyəlilər. Onlar yapışdır. Yəni ad yazırlar, sonra ayın tarixini yazırlar, belə şeylər. Hətta burada bir qıfıl gördüm. Bax, Şuşa Azərbaycan. Bu artıq bizim qələbəmizdən sonra yəqin qoyulan 2020-ci il noyabrın 7-si taxılandır. Və bundan əlavə gördüyümüz kimi sevgililər öz sevgilərini burada qıfıllayıblar. Ömürlük olsun sevgilərim. Nə ürəyin arxasına keçim, çək məni buradan. Bax, bu sevgi ürəyini İnşallah kim ki burada öz sevgilərini bura bağlayıb, qıfıllayıb, ömürlük olsun. Dekoru, dizaynı çox fərqli bir məkandır. Yəni Qəbələyə gəldinizsə, Qəbələndə daxil oldunuzsa, mütləq Caspian Fish House-a gəlin. Çünki burada bir keçirdiyiniz fərqli saatlar, dəqiqələr bir ömrə bərabər olacaq. Xaricdə gedirik, bu cür yerlər axtarırıq. Amma məncə xaricə getməyə ehtiyac yoxdur. Çünki istədiyiniz hər şey Qəbələdə var. Sevgilərlə, Caspian Fish House-da. Mən Firuzə Cəlilova.